Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Əmək Müfəttişliyi Xidməti minimum əmək haqqı artımı ilə bağlı məlumat yayıb. Qurumdan Modernaza verilən məlumatda bildirilir ki, işçilərə minimum əmək haqqından az əmək haqqı vermək qadağandır. İşçilərin əmək haqqı məbləğinin hər hansı şəkildə azaldılması və onlara dövlətin müəyyən etdiyi minimum əmək haqqı miqdarından az əmək haqqı verilməsi qanunla qadağandır. Qanunvericiliyə görə bu inzibati məsuliyyətə səbəb olur. Dövlət Əmlak Müfəttişliyi Xidmətinin məlumatında qeyd olunub. Qeyd edək ki, Prezident İlham Əliyevin ötən gün imzaladığı sərəncamla 1 yanvardan etibarən Azərbaycanda minimum əmək haqqı məbləği 345 manat müəyyən edilib.